Rusya 9 may qələbə gününə hazırlaşır. 70 il əvvəl bu qələbə necə qazanıldı? Faşist Almaniyası Moskvanın bir addımlığına necə gəlib çata bilmişdi? Müharibə 1941-ci ilin iyun ayında başladı. Lakin sentyabr ayında Kiyev Almanlar tərəfindən ələ keçirilmişdi. Leningrad mühasirədə idi, Moskva isə atəş altında. Bu müharibə nə qədər can aldı? Dünyasını dəyişən əskərlərin son arzuları nə idi? Son sözləri ana olurdu. Bəziləri isə deyirdi ki, mən hələ öpüşməmişəm və mən də öpürdüm onları. Cavan uşaqlar idi. Məktəbi bitirən kimi birbaşa döyüşə gəlmişdilər. Azərbaycanın bu müharibədəki rolu Moskvada hələ də xüsusi olaraq xatırlanır. Hər vaxtınız xeyir. Sərhəddən kənarda xoş gördük sizləri. 70 il əvvəl 2-ci Dünya Müharibəsi başa çatdı. Bir çox ölkədə qələbə günü xüsusi bayramla qeyd ediləcək. Lakin bayram kimi qeyd edilən o gün, qələbə günü milyonlarla insanın canı bahasına başa gəldi. O vaxtlar bu qələbə necə qazanıldı? Veteranlar o dövrü necə xatırlayır? Tarixin ən qanlı müharibəsindən sonra bəşəriyyət ona lazım olan ibrət dərsini ala bildimi? Demək göydən od yağırdı. Rusiyan, tut gibi budik kaput. Moskvada adi yağışlı günlərdən biridir. Hava isə bir qədər soyuqdu. Meydanın ortasındakı bu bayraq diqqətimizi çəkir. Yaxınlıqdan keçənlər üçün bu elə də qeyri-adi bir mənzərə deyil. Lakin yaxın tariximizə qədər bu bayraq milyonlarla insan üçün müqəddəs sayılırdı. Bu qırmızı bayraq uğrunda milyonlarla insan səfərbər olmuşdu və canını qurban vermişdi. Tarixin ən qanlı müharibəsi 1 sentyabr 1939-cu ildə Almaniya ordusunun Polşaya hücumu ilə başladı. 2 sentyabr 1945-ci il tarixində başa çatan müharibə 10 milyonlarla insanın ölümünə səbəb oldu. Müharibə vaxtı dünya iki yerə bölünmüşdü. Almaniyanın müttəfiqləri və digərləri. Avropada tərəfsiz qalan dövlətlər isə barmaqların sayı qədərdir. A mənə povestka svojim komanda. Çiz 2 dnya bit tankom polku. İki gündən sonra mənə çağırış vəsiqəsi gəldi. Tankçı bölüyə apardılar məni. Ukraynada Poltavada, Moskva ətrafında döyüşdük. Çox çətin idi. Döyüşlərdə 2 dəfə kontuziya almışdım. Bəzən elə olurdu ki, ac da qalırdıq. Bir də düz 2 həftə yeməyə heç nə vermədilər. Çətin vaxtlar idi. Müharibə başlayanda mənim 14 yaşım vardı. Kolxozda işləyirdim. 1944-cü ildə 17 yaşım başa çatanda müharibəyə apardılar. Belarus cəbhəsində döyüşdüm. Sonra Stalin yeni bir əmr verərək 17-18 yaşlı əskərlərin döyüşə göndərilməsini qadağan etdi. Bizi sonra digər hərbi hissələrə göndərdilər. 5-7 il xidmətdən sonra evə buraxdılar. O vaxtlar tank hazırlayırdım. Hərbi mexanik idi. Heç kim, hətta balaca uşaqların belə qələbəyə şübhəsi yox idi. Hər kəs inanırdı ki, qələbə qazanacaq. Baxmayaraq ki, ilk aylarda uğursuzluğa düçar olduq. Almaniya Polşa üzərinə 57 diviziya, 1,5 milyon adam, 2500 tank və 2000 təyyarə ilə gəlmişdi. Bu qədər güclə hücuma başlaması eyni zamanda faşistlərin əzələ nümayişi idi. Polşa müharibəsindən 2 gün sonra Fransa və İngiltərə Almaniyaya müharibə elan etdi. Sonra isə Avstraliya, Yeni Zelandiya, Hindistan, Kanada, Almaniyaya qarşı müharibəyə qoşuldular. ABŞ özünü bir tərəf elan etdi. Yaponiya Avropa müharibəsinə qarışmayacağını bildirdi. Tarixçilərə görə bu müharibənin başlamasına əsas səbəb kimi 1-ci Dünya müharibəsində uduzan dövlətlərin əzilərək çətin vəziyyətə salınması göstərilir. Məhz buna görə də Avropanın mərkəzində Almaniyada qisasçılıq və militarizm ideyası sürətlə yayılırdı. Hitler reyxinin irqçilik, dəyərsiz xalqları əsarət altına almaq siyasəti Almanlar tərəfindən hər keçən gün daha inandırıcı tezis kimi qəbul edilirdi. Der sich als Träger seines besten Blutes fühlen
və ən əsası 1930-cu illərin sonunda Avropada və Şərqdə hərbi sənaye kompleksləri sürətlə inkişaf etmişdi. İstehsal edilən bu qədər silah sursatın istifadə ediləcəyi yeni məkanlar, yerlər axtarılırdı. Tarixə nəzər salanda görürük ki, almanlar Polşanın bir hissəsini, digər hissəsini isə SSR-i nəzarətə götürdü. Daha sonra SSR-i Fin müharibəsi və Pribaltikanın Sovet İttifaqına qoşulması. Bu hadisələrə yanaşma isə bir mənalı deyil. Xüsusən Finlandiya ilə SSR arasındakı müharibə ilə bağlı. Bəzilərinə görə bu da SSR tərəfindən həyata keçirilən işğalın başqa bir forması idi. Lakin o dövrün hərbiçiləri bu fikirlərlə razılaşmırlar. Bu işğal deyildi. 1939-cu ildə Polşanın məğlubiyyətindən sonra SSR Almaniyanın onun sərhədlərinə qədər gəlib çatmasını istəmirdi. Dövlət yenidən qurulan Polşanın müəyyən hissəsini nəzarətə götürdü. Pribaltika Respublikaları da 1940-cu ildə özləri könüllü olaraq SSR-nin tərkibinə qatıldılar. 1939-cu ildə isə Finlandiya tərəfindən Leningrada top atışları həyata keçirildi. SSR də buna görə müharibə elan etdi. Bu, ən yaxşı yol olmasa da müharibə oldu. Və Leningrad o vaxtlar ateş təhlükəsindən xilas oldu. SSR-də o vaxtlar hesab edirdilər ki, almanlar onlara qarşı hücum etməyəcək. Təqvimlər 1941-ci il iyunun 22-sini göstərəndə artıq Böyük Vətən müharibəsi başlamışdı. Almanlar qısa vaxtda SSR-ni ələ keçirməyi planlaşdırırdı. İldırım sürətli müharibə strategiyasına əsaslanan alman qoşunları qəfil zərbə ilə Sovet ordusunu ciddi məğlubiyyətə uğratdı. SSR-i qərb sərhədlərində alman qoşunlarının hücumuna tab gətirə bilmədi. Böyük itkilər verərək ölkənin içərilərinə doğru sürətlə geri çəkildi. Almanlar müharibənin birinci həftəsində Leningrad və Kiyevə yaxınlaşdılar. Smolenski də artıq ələ keçirmişdilər. Müharibə 1941-ci ilin iyun ayında başladı. Lakin sentyabr ayında Kiyev almanlar tərəfindən ələ keçirilmişdi. Leningrad mühasirədə idi, Moskva isə atəş altında. Almanların ilk hücumu nəticə vermədi və buna görə də daha böyük əməliyyatlara hazırlaşdılar. Noyabrın 15-də ikinci böyük əməliyyatlara start verildi. Lakin ikinci əməliyyatlardan da almanlar nəticə ala bilmədilər. Dekabrın 5-i və 6-sında Sovet qoşunları əks hücuma başladı və düşmən qüvvələri 100-250 kilometr geri çəkilməyə məcbur edildi. Bəzi ekspertlərə görə almanların bu müharibədə uduzmasının əsas səbəbi soyuq hava şəraitinə düşmələri idi. Çünki Moskvada hava həmin vaxtlarda olduqca soyuq idi. Но Сталин боялся в каком плане, что он Сталин qorxurdu ki, SSR-ni Almaniyaya hücuma hazırlaşmaqda günahlandırsınlar. Köhnə sərhədlər müdafiəsiz idi, yenisi isə tam qurulmamışdı. Sözsüz ki, bundan istifadə etdilər. Sərhəd boyunca güclü təxribatlar həyata keçirdilər. Bütün rabitə xəttlərini məhv elədilər. Bununla elə bir vəziyyətə gətirdilər ki, yüksək çinli dövlət xadimləri qərbdəki hərbiçilərlə əlaqə saxlayıb əmr verə bilmədilər. Mən müharibə illərində vuruşmadım. Təhsilimi yarımçıq qoyub gedib kolxozda işlədim. Ordu üçün çörək verdik. SSR-də kollektiv yanaşma vardı, dostluq vardı. Xalqların dostluğu, bütün xalq birlikdə qələbə haqqında fikirləşirdi. Çox çətin idi, ac qaldıq. Xalqın ac qalması əsas deyildi. Əsas ordunun ərzaqla və silahla təminatı idi. Buna görə səy göstərirdik. Düzdür, Stalin nizam intizamlı idi. Ordu üçün dəqiqlik, qayda qanun əsasdır. Heç bir ordu bunsuz qələbə qazana bilməzdi. O vaxtlar üç növbəli işləyirdi. Qərb bölgəsində General Pavlovun rəhbərliyi altındakı ordu uğursuz oldu. Bir həftə sonra onlar artıq Minskdə idi. Almanlara lazımı qədər müqavimət göstərmək mümkün olmadı. Qərb və cənub-qərbdəki ərazilər aviasiya ilə məhv edilmişdi. İnsanlar başlarını qaldıra bilmirdi. Şərqdə isə Yaponiya hökmranlıq iddiasındaydı. Müttəfiqlər də artıq buna razılıq vermişdi. Yaponlar Çinin böyük bir hissəsini işğal etdi. Yaponiya Fransa Almaniyaya təslim olduqdan sonra öz hərbi hissələrini onun müstəmləkələrində Vietnam, Laos və Kambocada yerləşdirdi. 1941-ci il dekabrın 7-sində tərkibində 6 təyyarə daşıyan gəmi olan Yapon eskadrası
gizlinci ABŞ'ın Sakit Okyan donanmasının Pearl Harbor əsas bazasına yaxınlaşaraq ona güclü zərb indirdi. As the erupting gases break through the decks, the remaining ammunition stores ignite. The result is a catastrophic explosion that tears the ship apart. Bu Amerikalılar üçün unuda bilməyəcəkləri qara bir səhifə idi. Həmin gün Yapon qoşunları Taylanda, Britaniya müstəmləkəsi olan Birmaya hücum etdilər. ABŞ bir neçə ildən sonra Yaponiyadan öz intiqamını dəhşətli formada atom bombasından istifadə edərək aldı. Müharibə illərində Yaponiyada Bakıda doğulmuş Sovet kəşfiyyatçısı Richard Zorge də yaşayırdı. Onun əldə etdiyi əhəmiyyətli bir kəşfiyyat məlumatı bəlkə də müharibənin müqəddəratını dəyişdi. Tokyodan göndərilən məlumatda belə deyilirdi. Yaponlar SSR-yə hücum etməyəcək. Yalnız bu məlumatdan sonra Moskva şərqdəki qoşunlarını sürətlə qərbə çəkdi və müharibədə üstünlük qazanmağa başladı. Служба в армии после окончания Одесского мединститута. Mən tibb universitetini bitirəndən sonra orduda xidmətə göndərdilər. Tank qoşunlarının tərkibində hərbi həkim idim. Tibbi təminat yüksək səviyyədə idi. Sadəcə yaxşı beyinlərə və yaxşı əllərə ehtiyac vardı. Mən xirurq kimi işləyirdim. Müharibə başlayanda mənim atam ilk gedənlərdən oldu. Sovet xalqının bəxti onda gətirdi ki, onun Stalin kimi rəhbəri vardı. Buna görə müharibəni udduq. Mən hərbisi kimi deyə bilərəm ki, hər bir əməliyyatda risk var. Buna görə də o dövrə görə kimisə qınamaq düzgün deyil. Bəzən səhv məlumatlar gələndə belə əməliyyatlar da uğursuz olurdu. Mənim müharibə vaxtı 6 yaşım vardı. İndi almanlar haqqında deyilənlərin çoxu həqiqət deyil. Bir çoxu heç onlarla qarşılaşmayıb. Hitler Belarusiya haqqında belə bir əmr vermişdi. Ölkənin 75% yandırılıb məhv edilməli idi. Sadəcə 25% qalmalı idi. Onlar Belarusun ərazisinin hamısını işğal etmişdilər. Lakin partizan müharibəsi davam edirdi. Müharibə başlayanda mənim 6 yaşım vardı. Mən müharibəni Polşada qarşıladım. 20-ci əsrdəki ən qanlı müharibə 2-ci Dünya müharibəsi idi. 1-ci Dünya müharibəsində uduzan Almanya bunun qisasını almaq istəyirdi. Azərbaycan 1-ci cərgədə Rusiyanı dəstəklədi. Əgər güclü arxanız yoxdursa, sadəcə ordunun gücü ilə müharibəni uda bilməzsiniz. Qocalar, uşaqlar, qadınlar, hər kəs ordunu dəstəklədi və qələbə qazanıldı. Sovetlər İttifaqı bu müharibədə ən çox itki verən ölkə oldu. Nizamlı Alman ordusunun qarşısında dayanmaq o qədər də asan deyildi. Ən çox Sovet vətəndaşları 23 milyon insan dünyasını dəyişdi. Müharibə vaxtı biz ordunu ərzaqla, silahla təmin elədik. O vaxtı 12 yaşında idim. Hər şey ordu üçün idi. Gecə-gündüz işlədik. Müharibə bitəndə 16 yaşında idim. O illər mənim həyatımın ən çətin vaxtları idi. Aclıq və soyuq, mənəvi çöküntü. Hamısı bir-birinə qarışmışdı. Hər kəs necə bacarırdısa, elə də işlədi. Моя бабушка прожила 91 год. Mənim nənəm 91 il yaşadı. Müharibə vaxtında Moskva ətrafında yaşayırdı. Müharibə başa çatandan sonra nənəm Almaniyaya getdi. Təxminən 100 nəfər yığılmışdı. Müharibə illərində faşistlərin apardığı inəkləri gətirəcəkdilər. Bir aydan sonra geri qayıtdı. Gedən hər kəsə pulsuz inəklər verildi. Ona da bir inək verib yola salmışdılar. Müharibədən sonra bu məsələ ciddi müzakirələrə səbəb olmuşdu. Çünki bir inəyin belə olması bir çox ailə üçün böyük sərvət sayılırdı. Nənəm o inəklə 4 uşağını saxladı. Marina Ruhlina indi 95-ci Atıcı Qvardiyanın Veteranlar Cəmiyyətinin sədridir. Onunla Moskvada, İttifaq evində qarşılaşırıq. Vaxt olduqca məhduddur. Bizə cəmi 5 dəqiqə vaxt ayırıb. Lakin bu müddət ərzində danışdıqları insanı dəhşətə gətirir. Müharibənin dəhşətini öz gözləri ilə görmüş birisindən bunları eşitdikdə yaşananların nə qədər tükürpərtici olduğunu anlayırsan. Война – это не прогулка, и то, что показывают по телевидению, это далеко не война. Müharibə gəzinti deyil. Televizorda göstərilən real həyatdakından çox-çox uzaqdır. Mən özüm Kiyevdən, Stalingrada, oradan da Praqaya qədər olan döyüşlərdə iştirak etmişəm. Müharibə düşünməyəcəyiniz qədər qorxuludur.
Hər kəsin öz vəzifəsi və öz işi var. Çox qorxuludur. Xüsusən də başlanğıcda çox qorxulu olur. Müharibə başlayanda isə qorxu barədə düşünə bilmirsiniz. Buna vaxtınız belə olmur. Öz işini yüksək səviyyədə görməyə çalışırsan. Bu müharibənin şüarıdır. Qorxurduq, çox qorxurduq. Mən tibbi dəstənin rəhbəri idim. İlk yardımı mən göstərirdim. Birbaşa müharibənin mərkəzində, xəstəxanada və ya tibbi məntəqədə oturmurdum. Cəbhədə idim. Müharibənin mərkəzindən yaralını qapalı məkana gətirməli idim. Bunu necə etdiyim isə sirdir, bilmirəm. Minlərlə əsgər, kömək etdiyim insanlar məni axtarıb tapdılar. Mən ön cəbhəyə könüllü getmişdim. Tankçılar olan bölmədə idim. Çətinliklər nə idi? Bu barədə danışmasını xahiş edirik. Cəmi iki cümlə deyir və qəhərlənir. Aradan 70 il keçsə də hələ də duyğularına hakim ola bilmir. Qısa bir fasilə verir. Hər şey çətin idi. Düşündüyünüz hər şey. İnsanın necə öldüyünü görmək çox çətindir. Bunu təsəvvür belə edə bilməzsiniz. Dağılmış bağırsaqları, mədəni, orqanları yerinə yığmaq çətin idi. Təsəvvür eləyin, əsgərin bağırsaqları sallanır. Amma yenə də qaçır və urra, urra deyir. Bunu sözlə ifadə etmək mümkün deyil. Bunu nə televizorlarda, nə də ki kinoda göstərmirlər. Heç göstərmək də mümkün deyil. Mama. Некоторые просили: "Я ещё не целованный, поцелуй меня". Я целовала. Ölən əsgərlərin son sözləri ana olurdu. Mən hələ öpüşməmişəm və mən də öpürdüm onları. Cavan uşaqlar idi. Məktəbi bitirən kimi birbaşa döyüşə gəlmişdilər. Əsirdə hər kəs qadın uşaq demədən müharibəyə öz köməyini əsirgəmədi. Bu geyimlər Böyük Vətən müharibəsində o vaxt necə istifadə edilirdisə, eynisidir. Biz Volqoqraddan gəlmişik. Uşaqlara vətənpərvərlik mövzusunda dərs keçirik. O vaxtlar qadınlar təmizlik, tibbi yardım, rabitə xidmətində işləyiblər. Üzərlərinə düşən bütün işləri görüblər. Müharibənin qazanılmasında qadınların rolu danılmazdır. Heç şübhəsiz ki, bu müharibənin qazanılmasında Azərbaycanın da xüsusi rolu olub. Qısa müddətdə Respublikada 87 qırıcı təyyarə batalyonu və 1124 özünü müdafiə dəstləri təşkil olunub. 600 mindən çox Azərbaycanlı oğlan və qızlar cəbhəyə yollanıblar. Azərbaycan diviziyaları Qafqazdan Berlinədək mübarizə yolu keçiblər. 130-a yaxın həmyerlimiz Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 30 nəfər şərəf ordeni ilə təltif olunub. 170 min Azərbaycan əskər və zabitləri isə SSR-nin müxtəlif orden və medalları ilə təltif ediliblər. İki dəfə Sovet İttifaqı qəhrəmanı General-Mayor Həzəslanov, Sovet İttifaqı qəhrəmanları İsafil Məmmədov, Aslan Vəzirov, Adil Quliyev, Ziya Bünyadov, Gəray Əsədov, Hüseyin Balayəliyev, Qafur Məmmədov, Məlik Məhərrəmov, Mehdi Hüseynzadə, generallar Mahmud Əbilov, Akim Abbasov, Tərlan Əliyarbəyov, Hacı Baba Zeynalov və bir çoxunun adı bu müharibənin tarixinə qızıl hərflərlə yazılıb. Bura isə Taqanrokdakı Azərbaycanlı qəhrəmanların xatirəsinə ucaldılmış abidədir. Azərbaycanın Göyçay, Ucar, Şəmkir və Ələt bölgəsindən seçilmiş hərbiçilərdən ibarət olan 416-cı Milli Atıcı Diviziyası əvvəlcə Taqanrokda qəhrəmanlıq nümayiş etdirdi və bu şəhər azad ediləndən sonra həmin diviziya Taqanrok diviziyası düz Berlinə qədər irəlilədi. 1980-ci ildə ümummilli lider Heydər Əliyevin açılış mərasimində iştirak etdiyi abidə bir neçə il bundan əvvəl yenidən restorasiya edilib. Sağ olun, biz vətənimizlə bağlıyıq həmişə. Hər il, hər gün biz Azərbaycanla nəfəs alırıq. Adın? Körpələrim. Adın nədir? İbrahim. Qolla nə olur? Sınıfdır. Sınıf ama sınmış qolundan bayrağı tutursun. Çətin deyil? Yox. Əslində, Taqanrokdakı tarixi qələbə Hitlerin Bakını ələ keçirmək planlarını da alt-üst edib. Taqanrok döyüşlərində iştirak edən Fərman Məmmədovun o vaxtlar 18 yaş olub. Bu şəhəri biz azad elədik də, Berlinə qədər faşizmi qovduq. Və o vaxtları bir sutka yaşamaq deyirdi, bir Allah tala, bircə sutkada yaşasaq dünya bizimdir. Demək, o qədər çətin idi. O qədər çətin idi müharibə. Nəyi var idi bax? Demək, göydən od yağırdı da. Malda od müharibə olmuşam, 270 min soldat, ofisər götürmüşük plen. 270 min? Hə. Təhbətlə yox, köməkçisi olur. Hə, adamlar tək deyirdim mənə. O vaxt niyə bu qədər ürəklə döyüşürdülər?
Niye? Halkımızdı, yerimizdi, alırlar, namusumuzu dağıtırlar. Ona göre de terbiye vardı. Almanların Taganrog'u el almak için küçelerde ettiği korkulu anonslar 90 yaşlı Vladimir Pavlovich'in hele de hafizasından silinmir. Обращались, пусть Иван, мы с Ром колоссали, здесь тебе будет капут. Рус Иван, сдавайся. Рус Иван, тут тебе будет капут. Дикер руслар кимо да азербайджанлыларын Таганрог'таки кахраманлыгынан, шужаятынан фарехсиле данышыр. Как они воевали? Хорошо, хорошо, очень добросовестные, добропорядочные. Мы довольны были, мы довольны были. Büyük Vətən müharibəsində Azərbaycan nefti də həlledici amillərdən olub. Belə ki, 1941-ci ildə Azərbaycan rekord həcmdə 23,5 milyon ton neft hasil edib. Bu da SSR-də istehsal olunan neftin büyük bir hissəsi deməkdir. Moskvada hələ də Azərbaycanın rolu xüsusi olaraq xatırlanır. Я считаю, что победу одержала Красная армия, советский народ. Mən düşünürəm ki, qələbəni Qızıl Ordu qazandı, Sovet xalqı. O vaxt bizi Rus, Ukraynalı, Belarus, Azərbaycanlı, Tatar və digər millətlərə bölmürdülər. Bir xalq idik. Bu da bizim qələbənin əsas təməli idi. Rəhbərlik əməyi, ədaləti, ən yüksək dəyərləri təbliğ edirdi. Biz tariximizdən ən yaxşıları götürməliyik. Но хотел бы особо отметить заслугу Азербайджана, потому что 80% нефти и горючего для моторов, самолетов, танков и всей нашей техники поступала из района Баку. Мен Азербайджанның хезмәтен хусуси кейд итмәк истәйрәм. Тәйяре ва танкларның янаҗагының 80%-ны Азербайджан бирирде. Бүтән бу янаҗагыбыз Бакыдан гәлирде. Бу гәләбәгә бөек төфә бирделәр. Тарих дә, өлкә дә буны юксә кыйммәтләндерир. Roma non poteva arrivare l'intero. 1945-ci ilin 28 aprelində İtaliyanın lideri Mussolini partizanlar tərəfindən güllələndi. Bundan 2 gün sonra isə Adolf Hitler intihar etdi. 9 mayda isə SSR qoşunları Berlinə daxil oldu və qələbəsini elan etdi. Biz qələbəmizi qeyd etmək üçün Stalinqraddan gəlmişik. Bütün dostlarımıza təşəkkür edirik. Təbii ki, azərbaycanlılara da öz minnətdarlığımızı bildiririk. Şəhər! Hər! Müharibə artıq başa çatmışdı, lakin açıqlanan statistik rəqəmlər insanı dəhşətə gətirirdi. Təsəvvür edin, hərbi əməliyyatların əhatə etdiyi ərazi 1-ci Dünya müharibəsindəkindən 5,5 dəfə çox idi. Müharibəyə 4 trilyon ABŞ dolları xərcləndi. 50 milyondan çox insan dünyasını dəyişdi. Onlardan 23 milyonu SSR-nin, 13 milyonu Almaniyanın, 6 milyonu Polşanın, 5 milyonu Çinin, 2,5 milyonu Yaponiyanın, 1,7 milyonu Yugoslaviyanın, 600 mini Fransanın, 370 mini İngiltərənin və 300 mini Amerika Birləşmiş Ştatlarının payına düşüb. Bu qədər qurban verilərək faşizm ictimai siyasi sistem kimi yer üzündən silindi. Dünyada artıq demək olar ki, iki sistem, kapitalizm və sosializm sistemləri qalmışdı. Müharibədən sonra çox ciddi geosiyasi və ictimai dəyişikliklər baş verdi. Avropada və Asiyada bir sıra müstəqil dövlətlər yarandı. Sərhədlər yenidən quruldu. Bu dövlətlərdən bəziləri sosializmi seçdi, bəziləri isə kapitalizmi. Dünyada ABŞ və SSR-nin nüfuzu əhəmiyyətli dərəcədə artdı. İngiltərə və Fransanın rolu isə zəiflədi. Müharibə bu qədər dəhşətli, ağrılı, acılı olsa da hələ də dünya dövlətləri lazımi dərsi çıxartmayıblar. İkinci Dünya müharibəsindən sonra əksər ölkələr yenidən iki cəbhəyə bölündü və soyuq müharibə başladı. Bir vaxtlar müharibə meydanında aparılan mübarizə uzun illər kabinetlərdə, xüsusi idarələrdə davam etdirildi. Как только закончилась мировая, Вторая мировая война, а для нас и Великая Отечественная война закончилась, то Черчилль
полетел в Соединенные Штаты Америки. İkinci Dünya Müharibəsindən sonra Churchill dərhal ABŞ-a uçdu və bəyan etdi ki, bizim düşmənimiz SSR idi. Lakin SSR bir çox ölkəni işğaldan azad etmişdi. Avropa SSR-nin xidmətlərini unutdu. Onlar həmişə belə olublar. İndi də biz ikili standartları görürük. Dünyamızda baş verənlər onu göstərir ki, Birləşmiş Ştatlar yeganə güc olmaq istəyir. Vaşinqton onlara aid olmayan ərazilərə müdaxilə edir. Мы отмечаем наш великий праздник, 70-летие Великой Победы. Biz özümüz böyük qələbəmizi qeyd edirik. Bizim üçün vacib olan odur ki, o vaxtlar bütün xalqlar bir yerdə döyüşdü, mübarizə apardı. Bu ümumi qələbədir. Rusiya bu gün də çox millətli dövlətdir. Ну, против постсоветских стран холодная война никогда не прекращалась. Soyuq müharibə bizə və sizə qarşı heç vaxt dayanmayıb. Bu gün də davam edir. MDB ölkələri bundan həmişə əziyyət çəkdi. Bir çox problemlərimizi birləşməklə həll edə bilərik. А наша страна великая, почему я называю? Bizim ölkəmiz böyükdür. Çox millətli dövlətik. Qərb üçün belə bir böyük dövlət təhlükədir. Onlar özləri özlərini geosiyasi rəqib vəziyyətinə salıblar. Bu onların xeyrinə deyil. Fransanı, Çexoslovakiyanı, Polşanı əsir almışdı faşist Almaniyası. Onları biz xilas etdik. İkinci Dünya Müharibəsi tarixin ən qanlı müharibəsi hesab edilir. Təxminən 70-ə yaxın dövlət bu müharibədə iştirak edirdi. 50 milyondan çox vətəndaş dünyasını dəyişdi. Bunlardan sadəcə 15 milyonu hərbiçilər idi. İkinci Dünya Müharibəsi başa çatdıqdan sonra BMT, Birləşmiş Millətlər Təşkilatı yaradıldı. Məqsəd, dünya dövlətləri artıq yeni-yeni müharibələr istəmirdilər. Bu ali qurum vasitəsilə yarana biləcək mübahisələri, münaqişələri həll etməyi öz qarşılarına məqsəd qoymuşlar. Lakin aradan 70 il keçməsinə baxmayaraq, hələ də dünyanın bir çox yerində bu münaqişə ocaqları qalmaqdadır. İkinci Dünya Müharibəsi başa çatdıqdan çox qısa vaxt sonra eyni zamanda SSRİ ilə Qərb arasında, Amerika arasında soyuq müharibə başladı. Və bugün də bu müharibə indi Rusiya ilə Qərb arasında davam edir. Rusiya indi təntənəli şəkildə 9 may qələbə bayramını hazırlaşır. Lakin bu parada bir vaxtlar Sovet ordusunun işğaldan azad etdiyi ölkələrin liderləri qatılmaq istəmir. Qərb əslində hər zamanki oyununu oynayır. Öz vəfa borcunu bu dəfə də yerinə yetirmək istəmir. Сам факт того, что ряд государств, которые освобождала советская армия, советский солдат, bu ölkələri Sovet ordusu əskərləri azad elədi. İndi özləri müstəqil siyasət həyata keçirə bilmirlər. Bu dövlətlərə Birləşmiş Ştatlar icazə vermir. Onlar azad deyillər. Bu dövlətlər başqalarından asılıdır. Мы впервые становимся свидетелями нового типа войны. Biz indi yeni müharibə növünün şahidiyik. Bu, iqtisadi və informasiya müharibəsidir. Məsələn, bütün internet ABŞ-ın nəzarətindədir. Sualınıza cavab vermək gərəkirsə, heç kim bunu anlamayıb. Rəsmi Vaşinqton öz istəklərini diktə edir. İraqdan nüvə silahlarını tapacaq dedilər, amma heç nə tapa bilmədilər. Və bunun hesabını da onlardan heç kim soruşmadı. Qələbəni Sovetlər İttifaqı əldə elədi. Biz birlikdə faşizmə qələbə çaldıq. 1991-ci ildə bu birlik parçalandı. Birləşməyə isə təəssüf ki, dünya yenidən icazə vermir. İkinci Dünya Müharibəsindən sonra həm də yer üzündə müstəmləkə qalmadı. Çin, SSRİ-yə rəqib kommunist dövlət olaraq ortaya çıxdı. Yaponiya fövqəli dövlət olaraq meydanı tərk etdi. Avropa dövlətləri isə dünya arenasına çıxmaq üçün birləşərək Avropa İttifaqını yaratdı. Təəssüf ki, dünya dövlətləri arasında siyasi hərbi çəkişmə açıq və ya gizli formada bu gün də davam edir. Və beləliklə, daha bir proqramımızın sonuna gəlib çatdıq. Növbəti proqramda görüşənə dək sağ olun, salamat qalın.